Mən bu müharibə başlayandan sonra demişdim ki, bir çoxları demək olar bu məsələ ilə məşğul olan siyasətçilərin hamısı deyirdi ki, bu münaqişənin hərbi həlli yoxdur. Bu sözləri Prezident Ali Baş Komandan İlham Əliyev xalqa müraciətində deyib. Mən demişdim ki, bu müharibə başlayandan sonra demişdim ki, bir çoxları demək olar ki, bu məsələ ilə məşğul olan siyasətçilərin hamısı deyirdi ki, bu münaqişənin hərbi həlli yoxdur. Mən nə deyirdim? Deyirdim ki, var. Tənqi deyirdilər məni. İlham Əliyev nə danışır? Yoxdur hərbi həlli. Dedim, yaxşı, yoxdursa, onda bunu sülh yolu ilə həll edin. Sizin əlinizdə bu imkanlar var. Siz böyük dövlətlərsiniz. Böyük nüfuzunuz var. Böyük imkanlarınız var. Nədir ki, sizin qabağınızda Ermənistan? Nədir ki, ona təsir edə bilmirsiniz? Bəlkə təsir etmək istəmirsiniz? Yox, dedilər ki, olmaz müharibə aparmaq, sülh yolu ilə. Də bir il sülh yolu ilə, iki il sülh yolu ilə, də 30 il sülh yolu ilə. Də nə qədər bizim başımızı aldatmaq olur? Amma biz nəyi sübut etdik? Ki, hərbi həlli var. Və mən demişdim ki, mən istəyirəm və Paşinyan deyirəm sənə, bəyanat ver. Öhdəlik götür, qrafik ver, cədvəl ver. Müxaribənin ilk günündən mən bunu deyirdim. Hər kəs də bunu görə bilər. Açıq demişəm, müsahibələrimdə, xalqa müraciətlərimdə, qrafik ver, cədvəl ver, rədd ol, çıx get. Mən dayanıram. Yoxsa oradan deyirlər dayanın, buradan deyirlər dayanın. Yaxşı, bizim torpağımızı bunlar işğal eləyəndə niyə bunlara dayanın deyən olmadı? 30 il bizim torpağımızı əsarət altında saxlayan Ermənistana nə üçün buradan çıx get deyən olmadı? Və bu nədir? Və yaxşı, biz indi öz gücümüzə güvənərək bu torpaqları şəhid verə-verə, qan tökə-tökə azad edirik, bizə dayanın deyirsən. Ona deyəndən çıx ginə. Demir, bizə deyir dayan. Dedim, dayanmayacağım mən. Heç kim mənə dayandıra bilməz. Və dedim, tələb edirəm səndən Paşinyan, şəxsən özün, sənin xarici işlər naziri, nə bilim, o biri, bu biri, yox, şəxsən özün, öhdəliyi götürməlisən, tarix verməlisən, nə vaxt rədd olursan bizim torpaqlarımızdan. Bax, burada bu öhdəliyi var, məcbur edik onu, məcbur etdik, zorla məcbur etdik, başına bura-bura, məcbur etdik. Yəni, bütün bədəməllərinə görə, o donuzları bizim məscidlərimizə saxladığına görə, bizim məscidlərimizi, məscidlərimizdə donuz saxlayan özü donuzdur. İndi bu sənəddə öhdəlik də var. Dekabrın birinə qədər rədd olacaq qalan işğal edilmiş torpaqlardan. Ona görə məsələnin hərbi yolu var, amma mən deyirdim ki, mən istəyirəm ki, bu hərbi mərhələdə dayansın, keçək siyasi mərhələyə. Nə oldu? Mən deyən oldu. Və bugün mən deyən oldu, hərbi mərhələ başa çatır, keçirik siyasi məsələyə. Və demək olar ki, bizə maksimum sərf edən sənəd imzalandı. Paşinyan onu imzaladı. Başqa yolu yox idi. Əslində bu məğlubiyyətin etirafıdır. Bu hərbi kapitulyasiyadır. Və prinsip etibarı ilə mən tələb edə bilərdim ki, gəlsin vaxt otursun orada, aşağıda və burada imzalasın onu. Amma mən belə adam deyiləm. Mən nə üçün kimisə alçaldım? Onsuz da o özünü alçaldım. Və bu rəzil duruma özü-özünü salıb. Gərək orada qarnı qabağa verib, sərxoş vəziyyətdə, cıdır düzündə rəqs eləyəndə bugünü fikirləşəydi. Ki, gün gələcək, hesabını verəcəksən, verirsən. Bax belə, heç kim bizimlə zarafat edə bilməz. Heç kim Azərbaycan xalqının səbri ilə oynaya bilməz. Heç kim bizi təhqir edə bilməz. Eləyərsən, dərsini alarsan. Necə ki, dərsini vermişik.